bizim məqsədimiz serial çəkib internetə yükləy deyil. Bizim məqsədimiz bunun fövqündədir. Biz Azərbaycanda kinoteatr, televiziyaya alternativ bir paralel olaraq bir yol yaratmaq. Məqsədimiz, əsas məqsədimiz budur. Bizim rejissorumuz Zaur bəyin özünün açdığı bir cığırdır. Bu faktdır. Yəni bunu mən nəyisə xatir də deyə bilmərəm. Çünki bunu yazılan rəylərdən də tamaşaçılar görürlər. Bu bambaşqa bir cığır idi. Və elə bir cığırdı ki, belə deyək də, insan yürüdükcə o cığırın şumallığını görür və daha gözəl, daha sürətlə yerimək istəyir. Belə bir cığır idi. Rejissor özü həm psixoloq olduğu üçün və mənim tutduğum kadrajlara da psixoloji yanaşdığı üçün bəzi kadrlar deyil, məsəl üçün buradan yox, digər yerdən versək daha yaxşı olar. Sonunda özüm də görürəm ki, rejissorun dediyi daha düzdür. Mənə çox təktük hallarda, bəlkə də heç bir-iki dəfə olub ki, hansısa bir aktyor tanımış və yaxud da aktrisa yaxınlaşıb, sənin oynadığın o layihədə mən də oynamaq istəyirəm. Mənim oynadığım üçün deyil, layihənin keyfiyyətli olmasına əsas gətirərək olub və burada oldu. Razıyıq dedi, yetər ki, keyfiyyətli işdə əmək sərf edək. Və məncə bu söz bir aktrisa, bir aktyor tərəfindən deyilirsə, bu məncə işin keyfiyyətindən xəbər verir. Hal-hazırda böyük bir yola çıxmışıq və bu yolda irəliləyirik. Maneələr çoxdur. Çünki nə zaman ki işi görürük, iş prosesində də bu problemlərlə üzləşdik, maneələr çox oldu, amma bu maneələri aşdıq. Rejissorun peşəkarlığı işi elə görüb ki, ətrafa heç bir şeyə diqqət yönəldilmir. Yəni, sırf hadisəyə və orada aparılan diyaloga yönəldilmir. Yəni, bu günləri bu işi görmək peşəkarlıqdan əlavə cəsarət tələb edir. Yəni, çünki bu günləri Azərbaycan izləyicisinin Azərbaycan filminə inamız yoxdur. Çox qısa bir vaxtda, çox kiçik bir komanda ilə çox böyük bir iş ortaya qoymaq mümkündür və biz bunu bacardıq.